xoşbəxt gülərmə qamındır. Yoxdur tənin Azərbaycan. Bugün sərbəst bir ölkəsən. Qonşulardan sən öndəsən. Uğuruna böyəsən. Safdır şənin Azərbaycan. Dünyaya səs salıb adın. Şərəf ilə sən ucaldın. Dirəyindir hər övladın. Ucal mətin Azərbaycan. Neftin, qazın bir məlhəmdir. Düşmənlərə min ələmdir. Dostlarına çox kərəmdir. Sədaqətin Azərbaycan. Günü gündən ucalırsan, ucalıqdan öc alırsan. Solmaz demir qocalırsan. Yeni dərin Azərbaycan. Sən bizimsən, bizimsən. Durduqca bədəndə can. Yaşa, yaşa, çox yaşa. Ey şanlı Azərbaycan. 28 may tək Azərbaycan üçün deyil. Bütünlüklə müsəlman şərqinin tarixində ilk respublikanın qurulduğu tarixdir.